2017-ci ilin belə bir ideal vəziyyətdə Kia K5 1.7 dizel yaxınlaşıb. Maşını bir də ətraflı göstərim baxasınız. Yəni bu difüzordur, quruş tellər 2 qazandı. Onu da qeyd eləyim. Vində də, yəni belə deyək, bunlar çıxır. Karekadır. Maşının 90% detalları bes kraskadır. Kraska deyən detalları krilo və qapıya. O da udardan deyil. Damış şüşə, ən full versiya. Salon gördüyünüz kimi çox səliqəlidir. Belə bir qəşəng Kia K5 yazısı da var. 214 min yürüşü var orijinal. Xırda incələmələrinə qədər işlənilib. Soyuducusu, qızdırıcısı, rul qız, sükan qızdırıcısı, elektron sidenlərin tənzimlənməsi. Qiyməti 20.500 manat və salon haqqı. Bir də onu qeyd edeyim ki, taksidə istifadə olunmasa da qardaş buraxılış alıb. Əlaqə nömrəsi səhifəmizdə qeyd olunub. Leasing var.